Mövcud vəziyyətlə bağlı Ukraynanı tərk edərək müvəqqəti Moldovada yerləşdirilən azərbaycanlılar arasında Ağcabəddən olanlar da var. Həm yerlərimizdən biri hazırki vəziyyətləri ilə bağlı Aran Ağcabədi televiziyası üçün video material göndərib. Həmin videonu təqdim edirik. Biz bugün azərbaycanlılar Moldovada Azərbaycan səfirliyində yerləşmişik. Zaporojye oblasının Melitopol şəhərindən atışmanın içindən gəlib çıxmışıq bura qədər. Odun alovun içindən demək olar ki. Gəlmişik. Azərbaycan səfirliyi bizi qarşılayıb. İnsanlar oturub hər kəs gözləyirik. Salamlar, salamlar. Biz Zaporojye'nin Melitopol şəhərindən atışmanın ən güclü olan yerlərindən gəlmişik. Biz gəldik Moldova şəhərinə. Bizim cənab prezidentimiz İlham Əliyev öz köməkliyinlə bizim səfirliyə müraciət elədi. Bizim səfirlik bizi qəbul elədi, bizi yerləşdirdilər. Şükür Allahın bugünkü gününə, sağ olsunlar. Bizə yeməyimiz, içməyimiz, 5 uşağım var. Onların sayəsində bugün biz azadlığa çıxmışıq. Sağ olsunlar, çox köməkliklər dəyir. Bizim səfirlik bizə çox köməkliklər. Dokumentlərdə problem varsa köməkliklər. Dokumentlərimizdə problemlərimiz var. Onu da bizim səfirliyimiz köməkliyi eləyirlər, düzəldirlər. Sağ olsunlar. Sağ olsunlar. Allah köməklərində dəyir. Balaca-balaca uşaqlarımız. Mən qızlarım. Qızlar. Qadınlar, sizi çəkmirəm.